7 uşağı olan doktor Mike Wilson Texasdakı evinə və atalıq vəzifəsinə qayıdıb. İndi o, Nyu-Yorkdakı səyyar xəstəxana direktorluğundan çox uzaqdır. Doktor ilk dəfə Amerikanın səsinə 5 həftə fasiləsiz işləməklə yolun yarısında olduğunda danışıb. Nyu-Yorkda yoluxma halları azaldıqdan sonra doktor Wilson Texasa işlədiyi xəstəxanaya qayıdıb. Və məlum olub ki, onun artıq işi yoxdur. Xəstə qəbulu az olduğu üçün işçilərə ehtiyac olmadığını dedilər. Tibb bacıları və həkimlərin çoxu ya işdən çıxarılıb, ya da icbari məzuniyyətə göndərilib. Pandemiyanın yayıldığı müddət ərzində ABŞ-ın özəl səhiyyə ocaqları 1,4 milyon nəfəri işindən azad edib. Virus yayılmağa başladıqda xəstəxanalar planlaşdırılmış gərili cərrahiyyə əməliyyatlarını təxirə salaraq koronavirus xəstələrinə yer açmışdı. Maliyyə böhranı yaşayan bəzi xəstəxanalar əlaçsız qalmışdı. Eyni zamanda təxirə salınmaz yardım şöbələrində işlər kəskin azalmağa başlamışdı. Belə ki, Amerikalılar COVID-19 böhranı ilə mübarizə aparan müəssisələrə getməkdən imtina edirdi. Doktor Ruchita Gandhi xəstəxanaya gec müraciət edən iflic xəstəsi bir qadını müalicə edir. Biz qan laxtasının çox geniş olduğunu gördük. Bu, bizim həqiqətən müdaxilə edə biləcəyimiz bir hal idi. Əgər bu qadın 24 saat ərzində bizə müraciət etsəydi, laxtanı çıxara bilərdik. Xəstələrin gəlməməsi və gəlirlərin azalması xəstəxanaları işçilərini işdən çıxarmağa vadar edir. Doktor K.K. Moody 23 min işçidən ibarət təcili yardım qrupunun təsisçisidir. Onun dediyinə görə işçilər xəstə azaldığından şikayət etsələr, onları işsizlik gözləyə bilər. Xəstəxana önündə maşınlar sıraya durduqda bizə insan lazım olacaq. Nə zaman yüksəliş və ya nə zaman fövqəladə halların baş verə biləcəyini bilmədiyimiz üçün həmişə hazır vəziyyətdə olmalıyıq. May ayında gəlirlərini itirmiş xəstəxanalara yardım məqsədi ilə 2 trilyon dollar ayrılıb. Lakin bunun son illərdə ilk dəfə yeni rezüme hazırlayan doktor Wilson'a təsiri olmayıb. Join the big old dog pile.